Very glad to see you. Sizi görməyimə çox şadam. Azərbaycana xoş gəlmisiniz. Çox şadam ki ölkəmizə səfər edirsiniz. Bu həmçinin münasibətlərimizə aid ciddi məsələləri müzakirə etmək fürsətidir. Ümumiyyətlə, biz çox məmnunuq ki, Azərbaycanla Avropa strukturları arasında olan münasibətlər inkişaf edir. Bu münasibətlərin artıq uzun tarixi var. 10 ildən çoxdur ki, Azərbaycan Avropa Şurasının üzvüdür. Özü də fəal üzvüdür. Bildiyiniz kimi, biz Avropa İttifaqının Şərq Tərəfdaşlığı Proqramında iştirak edirik. Avropa İttifaqının təsisatları ilə Azərbaycan arasında olan təmaslar çox dinamikdir. Bu ilin əvvəlində Sədr Barroso'nun Azərbaycana çox uğurlu səfəri baş tutdu. Biz olduqca mühüm sənədə imza attıq. Ötən ay mən Brüsselə səfər etdim və Avropa Komissiyasının sədri Barroso, Avropa Şurasının sədri Van Rompuy və Avropa Parlamentinin sədri Buzeklə görüşlərim oldu. Bu, görülmüş işləri bir daha nəzərdən keçirmək imkanı yaratdı və ən vacib isə o idi ki, gələcək üçün məqsədlər müəyyən edildi. Çox şadam ki, bugün Avropanın əsas siyasi partiyaların nümayəndələri qonaqlarımız arasındadır. Bu, əməkdaşlığın yaxşı formatıdır. Azərbaycanla Avropa təsisatları arasında əməkdaşlıq müxtəlif formatlarda inkişaf edir. Əminəm ki, gələn illər ərzində olduqca mühüm nailiyyətlər əldə ediləcək. Həmçinin sizin səfəriniz Azərbaycanı daha yaxşı tanımaq, ölkəni real şəkildə görmək üçün çox yaxşı fürsətdir. Çünki hər hansı nəticəyə gəlmək üçün hər zaman şəxsi təəssüratlara arxalanmaq ən münasib yoldur. Azərbaycan müstəqillik baxımından gənc ölkədir. Yalnız 20 ildir ki, müstəqillik. Lakin bu ölkənin böyük tarixi və adət-ənənələri var. Müxtəlif tarixi mərhələlərdə biz digər ölkələrin və imperiyaların hissəsi olmuşuq. Yalnız 20 il öncə biz müstəqilliyimizi əldə etmişik. Həmin illər dünyəvi, demokratik və inkişaf etmiş ölkənin qurulmasında çox vacib olmuşdur. 20 il uzun dövr deyil, lakin həmin vaxt ərzində qarşımızda olan əsas çətinliklərin aradan qaldırılmasına nail olduq. Müstəqilliyimizin ilk illərində vətəndaş müharibəsi, Ermənistanın işğalı ilə üzləşdik. Eyni zamanda biz siyasi sistemi və demokratik təsisatları qura bildik. Bir sıra Avropa təsisatlarına qəbul olunduq. Region ölkələri ilə güclü əlaqələri qurduq və çox perspektivli iqtisadi inkişafa nail olduq. Son 7 il bizim üçün çox uğurlu olub. İqtisadiyyatımız 3 dəfə artıb. Azərbaycan BMT-nin insan inkişafı indeksində ən sürətli artıma nail oldu. Bu, ən sürətli inkişaf tempi idi. Əlbəttə ki, biz bütün Avropa təsisatları ilə əlaqələrimizi siyasi partiyalar formatında Avropa Parlamenti, Azərbaycan, Avropa Şurası və Azərbaycan səviyyəsində inkişaf etdirməliyik. Həmçinin insanlar arasında da təmasları daha sıx etməliyik, çünki biz özümüzü hələ də təqdim etməyə ehtiyac duyuruq. Bizi Avropanın ictimai rəyində o qədər tanımırlar. Bu, obyektiv səbəblərlə bağlıdır. 20 il o qədər də uzun dövr deyil. Buna görə bizə vaxt lazımdır. Biz Avropalı qonaqlarımızı Azərbaycana səfərə dəvət etməkdə olduqca maraqlıyıq. Burada nəinki paytaxt şəhər, o cümlədən rayonlar da
Eləcə də uzun müddətli tərəfdaşlıq münasibətlərinin qurulması nəzərdə tutulur. Avropa ölkələri ilə iki tərəfli əlaqələrimizə gəldikdə bizim çox yaxşı nailiyyətlərimiz var. Bizim Avropa İttifaqına üzv olan bütün ölkələrlə demək olar ki, güclü siyasi və iqtisadi münasibətlərimiz var. Bu da çox əhəmiyyətlidir. NATO-nun tərəfdaşı kimi Azərbaycan nəinki öz hərbçiləri ilə, o cümlədən daşıma marşrutları ilə Əfqanıstanda sülh məramlı əməliyyatlara töhfə verir. NATO üçün daşımaların 4-də 1 hissəsindən çoxu Azərbaycan vasitəsilə həyata keçirilir. Bu, ilk öncə bizim məramımızı nümayiş etdirir, ikincisi isə Azərbaycanla Avroatlantik təsisatları arasında münasibətlərin göstəricisidir. Avropa Şurası Parlament Assambleyasında Avropa Xalq Partiyasının sədri, prosedur qaydaları, toxunulmazlıq və təsisat məsələləri, monitoring, sosial səhiyyə və ailə məsələləri komitələrinin üzvü Luca Volonte təmsil etdiyi Avropa Xalq Partiyasının Azərbaycanla əməkdaşlığına toxunaraq dedi. Siz Avropa Xalq Partiyasının sədri cənab Martins ilə görüşmüsünüz. Yeni Azərbaycan partiyası ilə Avropa Xalq Partiyası arasında sıx dostluq münasibətlərinin qurulması arzusu var. Avropa Şurasında apardığımız iş göstərir ki, birgə işləmək mümkündür. Xristiyan Demokratlar Partiyası və bir sıra digər partiyalar əməkdaşlıq etmək fikrindədir. Çünki bizim insan hüquqları, ailə dəyərləri, azad cəmiyyət, liberal iqtisadiyyat kimi vacib meyarları müdafiə və təşviq etməkdə maraqlarımız eynidir. Təbii ki, biz cənab Martinsə təklif edə bilərik ki, Avropa Xalq Partiyası ilə Avropadan kənarda fəaliyyət göstərən siyasi partiyalar arasında güclü dostluq əlaqələrini yaratmaq imkanını dəyərləndirsin. Sonra Prezident İlham Əliyev Azərbaycanda həyata keçirilən siyasi, sosial-iqtisadi islahatlara toxunaraq dedi. Əminəm ki, həyata keçirdiyimiz istər siyasi, istərsə də iqtisadi islahatlar artıq uğurlu inkişafa aparmaqdadır. Azərbaycanda siyasi və iqtisadi islahatlar paralel şəkildə həyata keçirilir. Əminəm ki, Avropa Şurasına üzvümüz siyasi sistemimizin meyarlarını Avropa İttifaqına üzv olan və uzun demokratiya ənənələri tarixi ilə seçilən dövlətlərdə olan meyarlara daha da yaxınlaşdırmaqda bizə çox yardım etdi. Əslində, bu bizim məqsədimizdir. Dövlət başçısı Azərbaycanda qəbul edilən qanunların ölkədə yeni siyasi mühit yaratdığını bildirdi. Prezident İlham Əliyev ölkədə mətbuat azadlığının və internetə azad çıxışın təmin olunduğunu, internet istifadəçilərinin əhalinin 50%-ni təşkil etdiyini dedi. Siyasi və demokratik inkişafın Azərbaycan qarşısında duran əsas prioritetlərdən biri olduğunu deyən dövlət başçısı, bütün bunlarla yanaşı geniş miqyaslı uğurlu siyasi islahatların aparıldığını bildirdi. Prezident İlham Əliyev ölkədə əsas azadlıqların tam təmin olunduğunu bildirərək, bütün millətlərin və dinlərin nümayəndələrinin Azərbaycanda azad şəraitdə yaşadıqlarını diqqətə çatdırdı. Dövlət başçısı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə toxunaraq dedi. Dağlıq Qarabağ münaqişəsinin uzun tarixi var. Bu, nəinki Azərbaycan üçün, bütövlükdə region üçün əsas problemdir. Bu münaqişə əslində Sovet İttifaqının son illərində başladı. Müstəqilliyimiz belə bir ağır və qanlı münaqişə ilə çətinləşdi və bu, Azərbaycan ərazilərinin 20%-nin işğalı ilə nəticələndi. Azərbaycanlılara qarşı aparılan etnik təmizləmə siyasəti nəticəsində bizim 1 milyon qaçqın və məcburi köçkünümüz var. Dağlıq Qarabağ tamamilə mono etnik struktura çevrilir. Orada heç bir Azərbaycanlı qalmayıb. Münaqişədən əvvəl orada əhalinin 25%-i Azərbaycanlılar təşkil edildi. Onların hamısı qovulub, Dağlıq Qarabağın heç vaxt hissəsi olmayan və ermənilərin heç vaxt yaşamadıqları Azərbaycanın 7 ətraf rayonundan təxminən 700 min Azərbaycanlı didərgin düşüb. Bu il
ATƏT-in missiyası həmin yerlərə aid qiymətləndirmə hesabatını hazırlayıb. Həmin missiya işğal olunan ərazilərə səfər edib və hər şeyin, binalarımızın, qəbristanlıqlarımızın, məscidlərimizin viran qoyulduğunu qeyd edib. Orada həyat yoxdur. Beynəlxalq təşkilatlar qərar və qətnamələri qəbul edir. Ən ali beynəlxalq orqan BMT-nin Təhlükəsizlik Şurası erməni qüvvələrinin çıxarılmasını tələb edən 4 qətnamə qəbul edib. Avropa Şurası da 2005-ci ildə qətnamə qəbul edib. Avropa Parlamenti və ATƏT-in qərarları olub. Lakin, məsələ hələ də həll edilməyib. Əsas səbəb isə odur ki, Ermənistan status-quo-nu daim saxlamaq istəyir. Onlar işğal edilən ərazilərdən çəkilmək istəmirlər və danışıqlar prosesi zamanı Dağlıq Qarabağ üçün müstəqilliyi əldə etməyə çalışırlar. Lakin Dağlıq Qarabağ tarixən heç vaxt Ermənistanın hissəsi olmayıb. İkincisi isə o, Azərbaycanın mərkəzində yerləşir. Hazırda ora nəzarətsiz bir ərazidir. Vasitəçilər və Azərbaycanın təkliflərinə gəldikdə, bu, güzəştlərə əsaslanan ədalətli yanaşmadır. Bunun nəticəsində Dağlıq Qarabağda yaşayanlara yüksək özünü idarə etmə statusu verilə bilər və eyni zamanda Azərbaycanın ərazi bütövlüyü bərpa olunar. Ümid varıq ki, Ermənistan bu səslərə, xüsusən də ən qüdrətli dövlətlərin liderlərinin status-quo-nun qəbul edilməz olması haqqında çağırışlarına qulaq asacaq.